insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahredirem ki ben Azerbaycanlıyım. Gelişin de kurtuldun bu vatan. Sen oldun bu halka ümit ve güven. Sen oldun dar günde kömeğe yeten ulu bir serçerde, ulu bir önder. Ucakta her yerde bayrağımızı, yazdı tarihlere az sanımızı, tanıttı dünyaya varlığımızı, ulu bir serçerde, ulu bir önder. Bakırsan sen nişaneleri, özünden sonraki abideleri, bizi tərk etmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndər. Heydər adı dastanlara çevrildi, onun qüdrətini yer özü bildi. Allah onu yurdumuza yetirdi, ulu bir sərkərdə, ulu bir öndər. Bu yeni məqsədi, vətən qalsın, oğulları düşmənləri dağlasın, analar gözünü sevin yallasın, ulu bir sərkərdə, ulu bir öndər. Bizdən gələni xalqına etdi. Ağ günü çıxarıb dünyadan getdi. Qoymadı desinlər yolumuz gitti. Ulu bir sərkərdə. Zəhməti ilə dirçətdi yurdunu, gücləndirdi yenilməyən ordunu. Ödəyib dilin rəhbərin borcunu, ulu bir sərkərdə, ulu bir öndər. Özündən sonra bir davamcı koydu, onun da bu yolu Heydər yoludur. Hakkı qovursa da, halkı